Hamıya salamlar. Bugün deməli toxunacağım bu indiki fevqaladə vəziyyətə və eyni zamanda xalqa müəyyən yardıma. Hansı ki 190 manat həcmində deyirlər ki, yəni işsizliyə görə və yaxud işsiz olduğuna görə qeydiyyatda olanlara kömək göstəriləcək. Vəsair və ilaxır, yəni biznesə necə kömək göstəriləcək, bunu o səviyyəni bilənlər izah edər. Mənim dərdim həmişə mənim xalqımın dərdi olubdur. Çünki mən xalqın aşağı sadə təbəqəsi ilə hansı ki çoxu bəyənmir. Onların yəni oradan, yəni hamımız xalqdan çıxan insanıq, amma çoxu sonra bəyənmir. Və görmüşəm ki, mənim sadə insanım o yuxarı özlərini ağıllı sananlardan çox-çox ağıllıdır və xalqın gözü tərəzidir. Beləliklə, hakimiyyət bizi yəni evdə qalın dedilər, evə saldılar. Mən də bundan razı idim, çünki bu qeyri-müəyyənlik içində biz müəyyənləşdirməli idik ki, bu xəstəlik bizdə nə qədərdir, bunun yəni artımı qorxulu ola bilərdi. Və sonra gözlədim hakimiyyətin addımlarını, hansı ki deyirlər ki, aprelin 20-sinə kimi fövqəladə vəziyyət olacaqdır, yəni bu qadağalar, sonra baxacaq vəziyyətə, amma sonra baxmağa ümumiyyətlə heç bir ehtiyac yoxdur, çünki siz bu ayın sonuna kimi insanımız bəlkə də dözər, amma ondan sonrası artıq, yəni çox qorxulu, yəni dözülməz bir hala gətirib çıxarır. Çünki xalq evdə oturdu, amma yenə də o xalqın içində, o hakimiyyətdə olan müxtəlif dolandırıcılar, fürsətçilər yenə də öz istədiklərini edirlər, özlərinə bir yol tapırlar. Amma yenə də mənim o sadə, səmimi xalqım bütün hər şey ağırlığı öz üzərində hiss etməli oldu. Hələ üstəgər 190 manat dediniz ki, yardım göstərəcəksiniz və o yardımdan da əsər əlamət yoxdur. Və eyni zamanda o yardımın necə veriləcəyi də ümumiyyətlə sual altındadır. Yəni 190 manat, niyə 200 manat yox, 190 manat? Mən bunu da anlamış deyiləm. Və beləliklə, həmən o 190 manatın, yəni ki, insanımız alır mı, almır mı? Yəni, mən özüm də qeydiyyatdan keçdim və keçə bilmədim. Yəni, 2-3 forması var, heç birindən keçə bilmədim. Hətta qızıma müraciət etdim ki, bəlkə mən interneti, yəni inki gənclər daha yaxşı bilir. Yəni, qeydiyyata keçə bilmədik və yenə də, belə deyək də, məsələn, məlum olur ki, yenə də bu yardımdan, kim ki lazım deyil, kim ki bunun yollarını bilən fırıldaqçılar istifadə edəcək, yenə səmimi sadə xalq heç nə almayacaq. Yəni yenə belə deyək, ya səriştəsizlikdən mi, ya bilərəkdən mi, elə bir xalqı barmağınıza doluyursunuz və fikirləşirsiniz ki, xalq bu vəziyyətdə bundan sonra da, yəni aprelin 20-sinə kimi, məsələn, şəxsən artıq mən də tıncıxmağa başlamışam ki, yəni götürək, bu cür tədbirlərin də heç bir rolu yoxdur. Deyirsiniz ki, insanlar yenə də küçələrə çıxırlar. 70%, yəni 30% Bakı nəqliyyatında insanlar azalıb deyir. Yenə 70% hərəkət edir insanlar. Əksinə o kənddə olan, rayonda olanlar əziyyət çəkir ki, bir rayondan başqa rayona müəyyən işi var, müəyyən toxum almalıdır, yaxud mən rayona getmək istəyirəm. Eyni zamanda da tutaq ki, qeydiyyatdan keçmək üçün, tutaq mən öz yəni, misalımda göstərəm, cəmaat kimi başqalarının misalında göstərmirəm. Yəni, orada deyir, sistemdə sizin haqqınızda tutaq ki, məlumat, yəni qeydiyyatda götürmür. Sistemdə hansı məlumat var ki? Bizi ümumiyyətlə sistem mi var ki? Yəni, bu 190 manatı verirsiniz, bu sizin nazirlərinizi, yuxarı məmurlarınızı çıxın, biznesmenləri. Yəni, onların azdan çoxdan olacaqdır. Bu sadə xalqın hamısına verin. Yəni, bu sadə əhalinin hamısına verin. Onsu da indiyə qədər xalqa milyardlar, milyonlar basıb idiniz, heç nə vermədiniz. Yəni, 190 manat nədir ki? Hamıya verin. Hər bir ailənin üzvünə, hər bir ailədə uşağın sayına neçəsi nəfərdirsə, verin bu 190 manatı. Hər rayonun icra başçısını götürək, ən aşağı padişahı götürək deyək, yuxarıya kimi. Silkələsən, milyonlar tökülər. Və yaxud digər nazirləri, digər o Milli Məclis oturub da orada boş-boşuna heç bir iş görmür. Tutun onların maaşlarından da. Yəni, bəziləri deyir ki, yəni yuxarıda oturanlar günahkardır, amma onların maşaları olan aşağılar. Əksinə, aşağı bu iyerarxiyada, bu cəhənnəm iyerarxiyasında, aşağıya getdikcə aşağıdakı məmurlar daha qəddardır insanlara, daha kobuddular. Yəni, onları kim məcbur edir ki, yəni məni kim məcbur edə bilər ki, kiminsə haqqını yiyim?
Mənim uşağım hüququ bitirmişdi, amma bu sistemdə işləyə bilmədi. Çünki mən onu elə böyütmüşdüm ki, o kiminsə haqqına girə bilməzdi. Girirsə, deməli o da o xəmirdəndir, o xislətdəndir. Kimsə kimsə məcbur edə bilməz. Yəni dolandırıcılığa meyillik, rüşvətxorluğa rahat tapmaq elə bil bizdə daha tez artır və daha tez bax belə yollardan istifadə edirlər və beləliklə hakimiyyətin nəzərinə ki, yəni siz fikirləşirsiniz ki, bu cür insanları aylarla qapatacaqsınız içəri. Yəni xalq gözləyir, mən də gözləyirəm, digər də gözləyirəm ki, hakimiyyət nə edəcəkdir? Hakimiyyət bütün insanlar, hansı ki 90% günəmuzla işləyir cəmaat, yəni bu ölkədə siz insanlara belə deyək, dolanacaq üçün yol qoymamışdınız. Onlar hardansa axtarıb tapıb özlərini təmin eləyirlər. İndi o yollarda kəsibsiz, oturun evdə. Belə görünür ki, 190 manat da. Ancaq o, yenə o, belə deyək də, bayaq o əvvəlki sosial yardımlar kimi, kimin evi, şubası, maşını var, kimin belə deyək də, fırıldaq yollarla başı çıxır, onlar alacaqdır. Məsələn, mən öz hesabından misal çəkirəm ki, mən almayacağım. Niyə? Mənim heç qeydiyyata götürmürlər. Sistemdə heç nə yoxdur. Sistemdə nə var ki bizim ölkədə? Nəyi sistemləşdiriblər ki internetdə? Heç ölkədə insanların tam sayını bilmirsiniz. Və beləliklə, yəni siz fikirləşirsiniz ki, bax bu 190 manatı da xalqa, heç kommunal xidmətlərdə sadə xalqa bir jest eləmədiniz. Yəni indiyə qədər, belə deyək də, bu ölkədə gələn gəlirin hesabına ölkənin üzərini qızıl təbəqəsi ilə örtmək olardı. Çünki bir insanın, belə deyək də, xaricə gedirsən, Türkiyədə, Almaniya, digər yerlərdə baxırsan, o villalar, o neçə mərtəbəli binalar yoxdur. Bizim bu cıqqılı 10 milyon da yoxdur əhali. Bakıda nə qədər yüksək mərtəbəli binalar var. Bir insan bütöv mərtəbəni alıb, bütöv binanı kiraya verir. Birinin 1000 dənə yerdə villalar var və böyük padşahlardan kiçik padşahlara doğru gedirsiniz və indi fikirləşirsiniz ki, cəmaatı bu cür otutturdunuz və bu cür, yəni nəyə görə mənim xalqım, bax bu cür belə deyək, o kanal 13 bilmirəm kimin kanalıdır, orada xalqı elə bir dilənçi gününə qoyursunuz siz kanal 13. Yəni, siz insanımızı dilənçi formasına göstərirsiniz. O xalqa öyrədirsiniz ki, çıxıb orada yalvarsın. Niyə yalvarmalıdır ki? Niyə yalvarmalıdır ki mənim xalqım? Niyə bir gəlin yalvarmalı ki, uşağım xəstədir, mən işləyə bilmirəm, uşağıma baxmalıyam. Halbuki dövlət o uşağa da lazım olanı verməlidir, o gəlin evdə otursa ona da kömək eləməlidir. Nədən o dilənməlidir ki? Və bax bu cür, yəni mən bəzərdik ki, xalq günahkardır. Xalq öz aliminin, öz bilicisinin elə bir əlində olan bir uşaq kimidir, körpə kimidir. Və buna görə də bax bu cür xalqı heçə sayırlar. Xalq düzdür, öz hüquqlarını, azadlıqlarını anlamır. Çünki ona anladan bizim bu adlı sanlı ziyalarımız, nə bilim, yazarlarımız, müəllimlərimiz, həkimlərimiz, digər sosioloqlar, politoloqlar, bloggerlər, jurnalistlər, siyasətçilər olmalıydı. Etmədiniz. Etmədiniz. Yəni, mənim sadə kənddə olan o Məmmədi, Əhmədi, o nə bilim, Gülbaharı, Gülşəni haradan bilsin bu siyasətin bu cür incəliklərini? Siz onları hərəniz bir ağılsız yola öyrətdiniz. Və beləliklə mən umardım ki, yəni bəzərdi dövlət insanları evə tıxatmaqla özünün hakimiyyətini gücləndirir. Əksinə, mən əksinə fikirləşirəm. Evdə oturduqca bizim insanımızın psixoloji durumu daha da, onsuz da işə gedirdi, başı qarışırdı, öz ağır vəziyyətini unudurdu. İndi psixoloji durumunda, yəni insan artıq elə bir ki, bıçağı sümüyə dayayırsınız. Yəni heç də bu vasitələr hakimiyyəti möhkəmlətmir və xalq hələlik gözləyir, o son tikəsini yiyir və əksinə abırlı həyalı, ac, yəni maddiyyat körlüğü çəkənlər susurlar hələlik və bu heç də hakimiyyəti gücləndirməyəcəkdir. Əksinə, belə deyək, daha da o nifrəti artıracaqdır və xalq özünə çıxış yolu
axtarmalıdır və o yolda var ki, mənim xalqım sən, təşkilatlanmalısan sən, heç kəsə arxalanmamalısan. Biz elə edə bilərik ki, yəni biz sadəcə elə bir təşkilatlanmış xalq yaradıb, sadəcə WhatsApp-la bir-birimizə xəbər verib, küçəyə çıxıb öz haqqımızı tələb edə bilərik. Yəni, bax, bu cür xalqı dilənçi durumuna salan kanallardır, bizim öz baş bilənlərimizdir, aclıqdan istifadə eləyib, fürsətçilik eləyənlər bizə lazım deyil. Eyni zamanda hakimiyyət də 190 manatı elə verir ki, elə bil bu xalq üçün nəsə eləyib. Xalq həmişə özü-özünü dolandırıbdır. Xalqın hətta müəllimini, həkimini də xalq dolandırıbdır, polisini də. Ona görə indi 190 manat hər kəsə verilməlidir. Bu, indiyə qədər heç olmasa, bəlkə bax, bu sizin elədiklərinizi az çox örtər ki, bu xalqa bax, bu cür yanaşmaq olmaz və siz bu fövqəladə halı uzatmaqla da, yaxud bu halda insanları evə qapatmaqla da əldə elə bilməyəcəksiniz. Əksinə, o barıtı daha artırmış olacaqsınız. Və post skriptum, yəni olan hadisələrə bəzən bir fərqli baxışımda nədən başqa şeylərə yaranır. Bugünlərdə düz danışaqda İsmail Cəlilovla Aynur Talıbovanın müsahibəsinə baxdım. Mən Aynur Talıbovanı düzü tanımıram. Bir dəfə sadəcə müəllimlərə tüpürən videosunu görmüşdüm. Yəni seçkilərdə həqiqətən də yalnız müəllimləri yox, digər sahələrdə işləyən qadınların elədikləri biabırçılığa, saxtakarlığa tüpürmək olardı. Sonra onun bir başqa, yəni bu koronavirusla bağlı təsadüfən videosu qabağıma çıxdı. Hansı ki, həmin videoda o bir marketə gedib nəsə alırdı. Amma yolda dediyi bir cümlə ümumiyyətlə heç xoşuma gəlmədi. Qadın dedi ki, mesela qadının belə deyək də verilişlərinə, yayımlarına baxanda məndə belə bir söz gəlirdi, vulgar, yəni biraz vulgar tondadır. Yəni bu özünün işidir, yəni baxmaya da bilərik biz. Sadəcə bir dəfə bir neçə gün əvvəl, hələ bu söyüş kampaniyası ona başlamamışdan əvvəl, bir yayımına baxanda bir cümlə xoşuma gəlmədi. O maşında gedirdi və dedi ki, bax bu koronavirusa görə o siçan yarasa yiyənlərə nifrət edirəm, mənim düşmənlərim onlardır və hətta uşağın yanında söyüş də söydü. O söyüş, o bilirsiniz də videolarda necə verilir və mən buna, yəni mən bunda artıq o insan mənim üçün sıfıra indi. Nəyə görə? Çünki bir virusa görə bütün bir xalqı pisləmək, hansı ki məsələn, bizim ölkədə də tutaq ki, özü indi xaricdə olmasın, bu ölkədə yaşaya bilərdi və bizim ölkədə də belə bir virus olsaydı, gizləmə ehtimalı var idi. Çünki bütün bu şərq deyən bölgələrdə heç nə doğru düzgün vaxtında deyilmir. Yəni, burada Çin xalqının yox, Çin hökumətinin günahı var idi. Eləcə də özünün yaşadığı, qaçdığı Amerikada, yəni çox şeylərdə günahkardır. Öz xalqının xoşbəxtliyini, bax bu kapitalizm, imperializm tipli dövlətlər, məsələn Amerikadır, Rusiyadır, başqa xalqların bədbəxtlikləri üzərində qururlar. Sonunda da mütləq həyat bumerangdır. Allaha inanmasan da insan, hər halda dünyada dünyanın bir nizamı var. Hətta Newton, Einstein, yəni Newton da demişdi ki, hər halda kənardan bir təkan var. Və beləliklə, bütün bir, məsələn, adi Jackie Chan-ı var Çinin, hansı ki o insan milyonlarla pul qazanıbdır və deyir ki, öz sərvətimi uşağıma vəsiyyət eləmirəm. Mənim xeyriyyəçiliyə xərcləsin, çünki mənim övladım özü qazana bilər. Yəni bizim eldə bir söz var, ağlı oğul neylər atamalını, ağılsız oğul neylər atamalını. Ona görə də bax bu cür bütün bir topluma nifrət, kim püsmürmək, hətta uşağın yanında söyüş söymək və sonra da başqaları söyüş söyəndə, yəni bunu pis görmək, məncə bax o bumerang idi. Yəni bu bütün topluma qarşı, yəni bizdə də gizlətsə, indi bizim bütün millətə başqa bir dünyanın bir yerində nifrət bəsləsələr, biz ona necə münasibət bəsləyərdik? O, siz də o toplumun nümayəndəsi olub sizə heç yerdə yer verməsəydilər və həmçinin də, belə deyək də,
xalqı aşağılayıcı tonda danışmaq. Məsələn, İsmail Cəlilovu kanallı yayımları faydalıdır. Yəni, müxtəlif fikirli insanları çıxarır. Mən hər kəsin fikrinə sayğı duyuram. Amma yəni, qəbul eləmirəm mən də o qadının çox fikirlərini. Yəni, ümumiyyətlə, ya xoşlamıram, baxmıram da. Yəni, ona ya söyüş də söymərəm. Sadəcə dediyim kimi, onun şovinizm, yəni bu cür kin, nifrət bir topluma yönəltməsi və söyüş söyməsi, bax, bu, yəni bizim qadınlara, belə qadınlar daxildə də, yəni paylaşımlarda görsən, söyüş söyən yaxud digər cinsi orqanların adını çəkən, özlərin içki məclislərini ortaya qoyan, digər fəsar və s. qadınları görəndə elə bilirlər ki, feminizm budumu, yaxud onların aksiyaları, bəzi qadının aksiyaları, onlar feminizm deyil. Onların sadəcə öz fikirləridir, istəkləridir. Feminizm, yəni qadınların kişilərlə eşit hüquqlara, eşit deyəndə kişi və qadın başlanğıcı tam ayrıdır və kişi gücdürsə qadın zəriflik simvolu mənə görə olmalıdır və yəni özü bilər. Amma bax, bu cür çinlilərə çox ağır, yəni mən çox bunu belə deyək, pis kimi qarşıladım. Və sonra bir neçə gün keçdi, gördüm qadına qarşı söyüş kampaniyası başlayıb, çox maraqlı gəldi mənə. Və sonra bu müsahibəxanda fikir verdim, o hakimiyyətin müəyyən orqanlarını və eyni zamanda müxalifət. Yəni, müxalifət və hakimiyyət elə bil ki, müəyyən mənada birləşib ona qarşı hücum təşkil ediblər. Çünki hər ikisinin yəqin ki, quyruğunu tapdalayıb və belə kampaniyalar, söyüş kampaniyaları daha çox müxalifətin quyruğunu tapdalayanda, bax bu cür, yəni klassik sistem müxalifətinin quyruğunu tapdalayanda bu cür söyüş kəskin şəkildə olur. Çünki qadın doğru deyir, yəni onun geylərin paradına aid yayımı neçə il, aylar əvvəl olubdu. İndi onu niyə tapıb çıxarıblar, bu da göstərir ki, məqsədlidir. Yəni geylərin paradına inanın ki, onu tənqid edənlərin özləri gəlib, baxardılar maraqla ki, yəni, bunlar neyinirlər, paradları necədir. Yəni, siz belə deyək, yəni, orada dindən istifadə edirlər, orada heç dindarlar deyil. İnanın ki, o din orada amil olubdur, müəyyən amil olubdur. Və hətta Həzrəti Yusifdə də görs, o kino Azərbaycan dilə çox gözəl dublyaj olunubdur, mənim xoşum gəlir. O Allaha müraciət edəndə mehriban və mərhəmətli Allahım deyə müraciət edir. Yəni, Tanrı, Allah heç də sizin bax, bu cür zombiləşmiş hücumlarına, əksinə o zombi hücumlarına, yəni baxmayın, o qadın sizin həyatınıza zorla daxil olmur və o qadın burada hələlik səlahiyyət sahibi deyil. O qadının yəni ki, sizə xalqa da nəsə demək istəməyi yoxdur, amma həm İsmail Cəlilov, həm Aynur Talıbova da bilməlidirlər ki, digərlərinə oxşamamalıdırlar. Onlar da bu xalqdan çıxıblar və onlara qulaq asan da azərbaycanlılardır, heç də amerikanlar yaxud digər millətdən olanlar deyil. Və İsmail Cəlilov, Aynur Talıbova bir söz dedi ki, yəni bizim elədiklərimizin bir xeyri var mı? Hər halda var ki, sizə baxırlar. Bir də İsmail Cəlilova bir iradım vardı ki, yəni o öz fikirlərini Facebookda sadə bir insan kimi deyə bilər. Amma orada bir paylaşımı, yəni mən düzdür Facebooka girmirəm, yəni İsmail Cəlilova hörmət bəsləyən bir dostum atmışdı ki, o başqa şeyi tənqid edirdi. Mən o başqa şeyi tənqid saymıram. Sadəcə orada bir söz xoşuma gəlmədi, bu kütbeyin xalqa deyə bir söz işlədirdi İsmail Cəlilov. Xalqa kütbeyin demək olmaz bütöv topluma. Burada da İsmail Cəlilovun səhvi var. Çünki bu xalqı başa düşən, onu anlayan, onu yönlədən olmadı. Elə siz də olmadınız daxildə olanda və bir balaca zora düşəndə də çıxıb getdiniz. İndi oradan da, belə deyək də, biraz aşağılayıcı tonda danışırsınız. Aynur Talıbov elə danışır ki, güya burada olan xalq heç bir şey bilmir, intellekti yoxdur. Əksinə, mən Aynur xanıma bir qonşu qadınlarımızı bir gün kəndə gedəndə çəkəcəm, görəcəkdir ki, mənim kənddəki qadınlarım nə qədər cəsarətlidirlər. Sadəcə onlar təkdirlər, yəni təşkilatlanmamış haldadırlar. Və siz də, yəni sizin Aynur xanımın cavabı maraqlı oldu ki, bəli, o da sizin öz o seçimidir, yəni o özünə xoş olanı eləyir. Yəni sizlərin merkantil marağı var ki, müəyyən layihələrdə Aynur xanım iştirak edir. İsmail Cəlilov da, yəni o merkantil maraqları var. Və sadəcə o
Sevinç Osman kızıyla da əvvəl, yəni qrant məsələlərini digər şeylərdə kanalın yayımında məsləhətləşibdi. Amma özü də bilmədən bir dəfə cəbhənin quyruğunu tapdaladı və salam cəbhə iyrənc şəkildə hücuma keçdi və cəbhə özü-özünə düşmənlər qazanır və hamını nöqtə kimi görür və o sonra nöqtələr bilmir ki, bütöv bir cümləni bitirir. Və sizin gördüyünüz işlərin də İsmail Cəlilov hələlik yəni əhəmiyyəti var. Əhəmiyyəti var ki, sizə qulaq asanlar var və sizin suallarınız, apardığınız müsahibələr maraqlıdır. Yəni, bir günü bəzən mənə deyirlər ki, filan insanı tərifləyirsiniz, filan belə mən yəni insanları mətn eləmirəm. Mən sadəcə insanlardakı potensialı, doğruları görürəm və deyirəm ki, filan insan yaxşı, bu işi yaxşı görür, bunu belə görür. Yəni təqdir edirəm onun işini. Amma sonra o insan dəyişirsə, o onun seçimi olur. Çünki o insan digər sonrakını özü seçir. Yəni mən onda olan onu görürəm. O sonra özündən vaz keçirsə, o, mənim gördüyümü özündə görmürsə, o mənim günahım deyil. Yəni, yaxşını görəndə təqdir eləmək lazımdır, dəyər vermək lazımdır ki, qoy bilsinlər ki, yaxşı nədir, pis nədir. Yoxsa biz ideal, mükəmməl insan axtarmalı deyilik. Və eyni ilə, yəni, Aynur Taliban bir sözü xoşuma gəldi ki, yəni, mən buyam, mən bunu deyirəm, mən zorla sizə qəbul etdirmirəm. Və istəsəz baxa bilərsiniz o qadına, istəməsəz yox, şəxsən məsələn mən baxmıram. Amma İsmail Cəlilova baxıram, çünki onun gördüyü işi xalqım üçün, yəni insanları tanıtmaq baxımından, fərqli fikirləri eşitmək baxımından əhəmiyyətlidir. Və istərdim ki, İsmail Cəlilov getdiyi yolda özünü itirməsin və sanmasın ki, onun işi heç bir mənası yoxdur. Hər halda elə düşmənlərinizin artması göstərir ki, siz doğru yoldasınız. Çünki hamıya yarınan, yalta hamının dediyi ilə razılaşan insanların düşmənləri də olmur, dostları da. Yəni o yaltaqlananlar, o belə deyək, adi götürək cəbhənin mətbuat şurasının sədri olsun dırnaqçının içində. Yəni bunlar özləri, yəni hər insan necə deyim, bir dəfə Erkin Qədirli, İsmail Cəlil, Erkin Qədirli dedi ki, siz məni məhv eləyirsiniz. İsmail Cəlil dedi ki, siz özünüz özünüzü məhv eləyə bilərsiniz. Bəli, insan nə eləyirsə özünə eləyir. Çalışın ki bir olun, yəni sıfır olmayın ki, sizə hardasa biri axtarıb, böyründə durmaq lazım gəlməsin ki, nəsə özünüzə bir dəyər biçəsiniz ki, mən birin yanındayım. Amma o bir gün gedə bilər və siz yenə sıfır olaraq qalacaqsınız. Yəni, hər kəs fərqli fikirlər olmalıdır, hər kəs doğruları deməlidir, bildiyi, amma zorla öz fikirlərini başqasına qəbul etdirməli deyil. Mənim kiçik qardaşım məsələn dindardır da, o görürsən ki Məhəmməd Peyğəmbərin sözlərini atır yaxud hər hansı bir mənə WhatsApp-dakı bax bu dini fikirləri. Mən deyirəm, hə, mən Məhəmməd Peyğəmbərə hörmət bəsləyirəm, o islahatçı insan olubdur, yəni o dövrə görə çox böyük islahatlar aparıbdır, belə deyək, səliqəli kişi olub, özünə fikir veribdir, yəni digər cəhətləri, amma yəni yaxud Qurandan misallar gətirir, amma deyirəm ki, mənim üçün Quranda, Tövratda, İncildə insanlar tərəfindən yazılıbdır və tutaq ki, Buxarinin sözlərini o mənə misal çəkir. Buxari də adamdır, insandır, yəni mən hamını dinləyirəm, hamını anlamağa çalışıram və amma o da insandır, mən də insanam. Nəyə görə? Ki, hansı insanın yazdığı kitab, hansı insanın dediyi fikirlər mənim üçün, yəni mənim inancım olmalıdır ki, hansı ki Allah, sizin Allah dediniz mənim Tanrı, bəzən buna da səhv tuturlar Allah mı, yoxsa Tanrı mı, bu haqqında da girib məqalə oxuya bilərsiniz internetdə ki, Türk mənşəli, Allah daha çox Ərəb mənşəli sözdür, Türk mənşəliləri də daha çox Tanrıdır. Yəni, mənim seçimim xoşum Tanrıdan gəlibdir. Mən öz Tanrı axtarışımda onu necə adlandırmağı Tanrı sözünün üstünə vurğu qoydum. Və Tanrı mənə şuur veribsə, idrak veribsə, ağıl veribsə, mən Tanrını öz ağlımla və öz qəlbimlə dərk etməliyəm. Yəni, o işığı
dərk etməliyəm. Ona görə də sizə, yəni inancınızda, inamınızda, əqidənizdə hər kəsi dinləyin və öz inancınızı, əqidənizi tapıb və bu yolda doğrulara doğru yürüməyinizi və özünüzü itirməməyinizi arzu edirəm. Allah amanında olun.